Salam, hörmətli valideynlər, əziz müəllimlər və dəyərli uşaqlar. İzlədiyiniz vəsait məktəbə hazırlıq qruplarında təhsil alan şagirdlər üçün əsas, birinci sinif şagirdləri üçün əlavə dərs vəsaiti kimi proqrama uyğunlaşdırılmışdır. Təlim prosesində xüsusi çətinləşdirilmiş mövzular şagirdlərin riyazi və məntiqi təfəkkürünü formalaşdırmaq, yaddaş, diqqət və zəkanın inkişafı üçün nəzərdə tutulmuş xüsusi proqram əsasında hazırlanmışdır. Vəsaitdən məktəbə qədər və ibtidai sinif müəllimləri, şagirdlər və valideynlər istifadə edə bilərlər. İnanırıq ki, bu kitab sizə riyazi və məntiqi biliklərinizin təməlini qoymaqda yaxşı yol yoldaşı olacaq. Kitab iki fən, riyaziyyat və məntiq fənləri olmaqla 160 səhifədən ibarət, nəfis tərtibat və dizaynla hazırlanmışdır. Çətinləşdirilmiş mövzular, iş dəftəri, məntiq, yaddaş və diqqət gücləndirici vəsait olan yuvamdan məktəbə riyaziyyat və məntiq vəsaitini qeyd olunan ünvanlarda əldə edə bilərsiniz.